Söz bəşər nəslinin ən böyük kəşfidir. Söz bəlkə də bəşərin ən ilk kəşfidir. Ey Azərbaycanım, ulu vətənim, torpağı sərvətlə dolu vətənim, tikan kolların da bizə əzizdir, hər qarış torpağın abidəmizdir. Söz adamları, qələm sahibləri var ki, sözə heykəl qoyublar. Millətin varlığı, yurdun varlığı sənin varlığına bağlıdır, dilim. Ədəbiyyatımızda gözünün nurunu söz işığına bülənd eləyən qələm sahiblərimiz olub. Ürəkdən gülmək də, gülümsəmək də böyük ürəklərin qisməti olub. Əsərləri ilə zamanın zamanını qorumağa çalışan söz adamları. Salam, xoş gördük sizi yenə bu söz ocağında, söz ışığında, hörmətli, dəyərli dinləyicilərimiz. Sözdən söz verilişinin hazırki efirində mən, Mahəddin Əsgər, yenə də sizinlə həm söhbət olmaq istədim. Ay vəfasız, sinəm üstə dağ çəkdim. Daim od alovda yandırdım məni. Yayın qızmarında elə bildim ki, qışın çiləsində dondurdum məni. Qiymətin düz verdin vəfalı yarın, düzlərdə çəmənin, dağlarda qarın, bu fani dünyanın fırıldaqların, mən çətin qanardım, qandırdım məni. Çaylıyam, quş kimi gözümdə ötdün, hər nəyim vardısa tarımar etdin, bir günün içində arxamdan getdin, dost düşmən içində sındırdın məni. Hər kəsə bəlli ki, Azərbaycan ədəbiyyatı sevgi, məhəbbət və eşq üzərində pöhrələnib. Bütün klassik və müasir poeziyamıza nəzər yetirmək məncə kifayətdir. Nəsirdə də, dramaturgiyada da sevgi mövzusu bütün zamanlarda aparıcıdır. Heç şübhəsiz, sevgi insanın bu dünyaya baxışını, həyat fəlsəfəsini, gözəlliyə, estetik münasibətini də təyin edən meyara çevrilib. Təkcə, iki sevən insanın subyektiv, qarşılıqlı münasibətləri deyil, ha, dünyanın, kainatın gerçəkliyin özü də bu ali, müqəddəs və intihasız duyğunun içindən keçib. Mənim bugünkü sözçü müsafirim də elə ovqat şairidir, hörmətli dinləyicilər. Təbii ki, insanın ovqatı isə müxtəlif hadisələr, içində keçirdiyi cürbəcür hisslərə, duyğulara köklənir.